Bəzən onların kömək ehtiyacı olur, bəzən aç, bəzən isə susuz olurlar. Bəzən isə insanların qəddar rəftarları ilə qarşılaşırlar. Bir sözlə, küçələrdə yaşamaq sahibsiz it və pişiklər üçün təhlükəlidir. Könüllülərdən ibarət Baku Street Dog Rescue təşkilatı da məhz küçə heyvanlarına yardım məqsədi ilə yaranıb. Bu könüllülər Bakı küçələrində köməyə ehtiyacı olan it və pişikləri xilas edərək onları müalicə edir, təhlükəsiz yerlərdə saxlayır və etibarlı əllərə verirlər. Ən maraqlısı isə odur ki, onlar xilas etdiyi heyvanları xarici ölkələrə göndərirlər. Bu heyvanlar digər ölkələrdə onlara yeni həyat bəxş edən ailələrinə təhvil verilir. İndiyə qədər 200-ə yaxın deməli, Bakı iti, küçə iti xilas edilib və sahibləndirilib. 14-15-ə yaxın Bakı küçə pişiyi deməli, oxşar qaydada sahibləndirilib. Sahibləndirmə prosesi, ölkədən kənara göndərmə prosesi çox sadədir. Yəni, biz bütün lazımı sənədləri toplayırıq. Lazımı peyvənd vurulur. Ayrı-ayrı ölkələrdən asılı olaraq, dediyim kimi, prosedur dəyişə bilir. Lazımı olan sənədlər siyahısı dəyişə bilir. Çox vaxtı qorxurlar, vırırlar, daşla vırırlar. Və ona görə də bu qız, məsəl üçün Zara, çox qorxaq olub. Həyatı çətin olub, ona görə bu gündədiyindir. Amma demək istəyirəm ki, bu bir özünə gəlib artıq. Onun yanına yaxınlaşmaq mümkün deyildi. Çox qorxurdu, titriyirdi. Əlini belə uzatmaq mən çəkinirdim də. Tutdum onu, düzdür. Bulvarda onu güc-bəlayla tutdum. Ağzıcıq taxdım ağzına və gətirdik həkimə. İndi isə gördüyünüz kimi gözləri hələ də qorxu içindədir. Xarici uçan şəxslərdən, həm yerli, həm xarici vətəndaşlardan xahiş edirik ki, biz onu flight body adlandırırıq, yol yoldaşı. Belə deyək, Bakı küçə itlərinə yol yoldaşı. Orada da söhbət nədən gedir? Həmin şəxs heç bir, deməli, xərc çəkmir. Onun yeganə eləməli olduğu bizə öz razılığını verir və biz ondan sonra lazımı qaydada bütün sənədləri, icazələri alırıq. Dövlət baytarlıq xidmətindən, deməli, veterinar xidmətlərdən və s. Ondan sonra artıq onu təqdim edirik havalimanında həmin şəxsin bagajı kimi. O bagaj kimi uçur. Bakı havalimanında bizim könüllülər onu yola salır. Yəni, uçan şəxsin, küçə itləri üçün yol yoldaşı adlandırılmış şəxsin eləməli olduğu hər hansı bir prosedur yoxdur, ödəməli olduğu hər hansı bir xərc yoxdur. Başqa cür kömək eləmək istəyənlər bizim üçün könüllü ola bilərlər. Yedizdirmirlərsə, sadəcə it oturubsa, deyməsinlər ona. Yazıqdılar, bilirsiniz necə? Keçirlər, təpik vırırlar, sadəcə daş atırlar. Çox belə heyvanlara rast gəlmişəm və demək istərdim ki, yedizdirmirsinizsə, heç nə eləməyin onlara, zəhmət olmasa. Qoy yaşasınlar. Biz könüllülər, hansılar ki, istəyirik ki, bunlar yaşasınlar, bunlar da, çünki bunlar da bu dünyaya hələ belə gəlməyiblər. Bunların da yaşamağa haqqı var. Biz özümüz eləyərik hər şeyi.